Ermənistan silahlı qüvvələri Tərtərin yaşayış məntəqələrini intensiv olaraq artilleriya atəşinə tutmaqda davam edir. Bu gün də Tərtərin bir neçə kəndi erməni hərbiçiləri tərəfindən artilleriya atəşinə məruz qalıb. Ən çox atəşə məruz qalan isə rayonun Əkspara, Səhləvat və Qazyan kəndləridir. Biz hal-hazırda isə rayonun Əkspara kəndindəyik. Son günlər düşmən ordusunun ən çox hədəfində olan bu yaşayış məntəqəsində xeyli sayda fərdi yaşayış evləri dağılıb. Düşmən bu kəndi ən çox artilleriya atəşinə tutur. İndi siz kadrlardan da fərdi yaşayış evinin hansı vəziyyətə düşdüyünü görürsünüz. Hazırda olduğumuz bu həyət yanı sahədə yerləşən evə bir gün ərzində 10 mərmi düşüb. Nəticədə dağıntılar böyükdür. İndi siz dağıntıların miqyasını da görürsünüz ki, fərdi yaşayış evi ilə bərabər ətrafda yerləşən yarım tikililər, o cümlədən çardağa da ciddi ziyan dəyib. Hadisə zamanı xoşbəxtçilikdən ev sahibləri arasında xəsarət alan olmasa da ancaq təsərrüfatlara ciddi ziyan dəyib. Ən çox ziyan isə kənddə yerləşən, o cümlədən bu evdə yerləşən iri buynuzlu heyvanlar tələf olubdur. Baxın, hörmətli tamaşaçılar, mülk əhalinin yaşadığı bu fərdi yaşayış evidir. Dağıntıların miqyasını siz görürsünüz. İndi operator sizə dağıntıların nə qədər böyük olduğunu bir-bir göstərir ki, ev tamamilə dağılıb. Hal-hazırda Əkspara kəndində 20-yə yaxın ev belə tamamilə yararsız vəziyyətdədir. 80-ə yaxın evdə ziyan görmüşdür. Hal-hazırda bu ev, yaşayış evi Rüstəmov Çingiz Əskəroğluna məxsusdur. Bu həyat yanı sahəsində birlikdə 10-a yaxın qraf mərmisi düşmüşdür. Nəticədə ev tamamilə yararsız vəziyyətə düşmüşdür. 3 də baş malqarası tələf olmuşdur. Biz bölgədəyik, cəfə bölgəsindəyik, müşahidələrimizi davam etdiririk. Növbəti buraxılışlarımızda da cəfədə baş verən ən son hadisələri siz Baku TV tamaşaçılarına çatdırmağa çalışacağıq.